İfa etdiyim əsər Ürəkdir sevən səni, musiqisi Habil Əliyevin, sözləri Nəbi Xəzrinindir və ilk ifaçısı bu gözəl musiqinin Sara xanım Qədimova olubdur və hal-hazırda da bizdən dinlədiniz. Dəyərli musiqiçilərimlə bugün sizin qonağınızıq, sizin görüşünüzə gəlmişik. Mən istəyirəm musiqiçilərimizi sizə təqdim edim. Tarda Rövşən Qurbanov, kamançada Ceyhun Muradov, balabanda Rafael Əskərov və nağarada Amil Mustafayevdir. İnşallah bugün gözəl əsərləri sizlər üçün təqdim edəcək, sizlər üçün hazırlamışıq. Və növbəti musiqimiz Küsüb Barışmaq adlanır, qədim musiqidir. Buyurun, dinləyin. Thank you.
İndiyse ifade edeceğimiz musiki Azerbaycan'ın benim adlanır ve musikisi Adil Gəray'ındır. İlk ifaçısı güzel sənətkarımız, merhum sənətkarımız Şövkət Ələkbərov olubdur. Onun repertuarındandır ve buyurun dinleyin. Azerbaycan'ım, gerçeğe şerefi, dolarımın kıymeti, Azerbaycan'ım.
İndi isə ifa edəcəyim əsər Sevirəm Sənə adlanır. Bizim canlı karifeyimiz, gözəl sənətkarımız, xalq artistimiz Elmirə xanım Rəhimovanın repertuarındandır.
Sizler için Mahur Muğamının Uşak şöbəsindən güzel bir təsnif ifa edəcək. Buyurun dinleyin. Ayağa kışta karalar
Əziz tamaşaçılar, biz sizinlə sağollaşırıq. Ümid edirəm ki, bizim bugünkü musiqilərimiz, hazırladığımız sizlər üçün olan proqramımız çox ürəyinizcə oldu, zövq aldınız. İnşallah görüşənə dək deyirəm. Və sonuncu musiqi bu sevgi adlanır. Musiqisi Tahir Əkbərindir, sözləri Zəlimxan Yaqubundur və Agün bəylərin repertuarından bu sevgi səslənir sizlər üçün. Hələlik dostlar. Thank you.
Kışa bu sevgi.